Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda dayanacağa yaxın belə 3 otaqlı şəxsi həyət evi satılır. Burada belə bir variant var ki, bura hal-hazırda evin dəhlizidir, amma həyəti belə bir balaca qaldığına görə indi burada yenilənmə işləri gedir. Bu hissədən, qapının bu hissəsindən bu ərazi belə sökülür. Maşın girən həyəti qalsın deyənə, bura həyət olacaq. Bura sökülür, yəni yenilənir, düzələcəkdir. Bura belə bir geniş, göründüyü kimi evin girişi və belə bir dəhlizi, enli pəncərələri var göründüyü kimi. Dəhliz də çox gözəl, işıqlıdır. Burada başda hamam otağı yerləşir və ilk öncə otaqlarla tanış olaq. Çox geniş bir otaqları var, kombi aparatı var, bax radiatorlar da var. Göründüyü kimi bax belə bir geniş zal otağıdır. İnternet xətti var. TV üçün işıq xətti var, hər bir şey. Yəni yaşayışlı ev olub, tam indi təmir olunur. Tam təmirli vəziyyətdə. Bura zal otağı idi. Bax, bura isə bir yataq otağı. Çox geniş bir otaqlardır. Geniş bir yataq otağı. Pəncərələrə göründüyü kimi də dəmir barmaqlıqlar vurulubdur. Burada isə ikinci bir yataq otağı. Çox geniş. Otaqların genişliyi, onu deyim ki, 22-24 kvadratdır. Yəni 30 kvadratdır. Bax, belə bir genişlikdə otaqlar, döşəməsi laminatdır. Göründüyü kimi radiator, kombi aparatın radiatoru da hər bir otaqda qoyulubdur. Otaqlar genişdir, çox genişdir otaqlar. Yəni geniş otaqları axtaran alıcılar bu ev mənə gəlir ki, onlar üçün tam yararlı olar. Burada isə mətbəxi. Belə bir mətbəxi. Mətbəx mebelləri də var, göründüyü kimi tam təmirli vəziyyətdə. Və indi isə belə bir hamam otağına keçək. Bura metlaq döşənibdir, göründüyü kimi bax, əl yumaq üçün də rakmina qoyulubdur. Bura isə belə bir hamam otağı. Hamam otağı da kifayət qədər genişdir, çox genişdir. Aksarların da hər biri qoyulubdur. Evin başlanğıc qiyməti 74 min manat deyilir. Real alıcıya endirim olunacaqdır.